UNICEF-in dəstəyi və Təhsil Nazirliyinin iştiraki ilə məktəblilərin qida bələdçiləri pilot layihəsinə start verilib. Layihənin iştirakçıları üçün 12 mövzudan ibarət seminar onlayn şəkildə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisləri tərəfindən tədris olunacaq. Mövzular əsasən qida təhlükəsizliyi, COVID-19-un profilaktikasına dair metodika göstərişlər, sağlam qidalanmaya dair bili və bacarıqlar, həmçinin ümumi təhsil müəssisələrində fəaliyyət göstərən bufet və yeməkxanalara nəzarət mexanizmlərini nəz səri alınara hazırlanıb. Seminarlar yekunlaşdıqdan sonra keçiriləcək imtahanı uğurla başa vuran iştirakçılar məktəblərin qida beləçiləri nişanı ilə təltif olunacaq. Bu nişan sayəsində həmin şəxslər fəaliyyət göstərdikləri məktəblərdə bufetlərin fəaliyyəti, həmçinin tərəflərin qida təhlükəsizliyi və sanitar qaydalara hansı formada əməl olunmasına ictimai nəzarət həyata keçirəcəklər.